Sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən bulutlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə 1 dərəcə şaxtadan 2 dərəcədək isti, gündüz 4-6 dərəcə isti olacaq. Bölgələrdə havanın əsasən yağmursuz keçəcəyi, gecə bəzi yerlərdə arabir yağıntılı olacağı, sulu qar, qar yağacağı gözlənilir. Arabir duman olacaq, havanın temperaturu yüksək dağlıq ərazilərdə gecə 11-16, gündüz 1-6 dərəcə şaxta olacaq. Gecə və səhər bəzi dağlıq ərazilərdə yolların buz bağlayacağı ehtimalı var.